Biz də sizin kimin hörmətli balalara Allah sizə dəyməsin. Siz bu insanların qaydına qarşısınız. Düzdür, prezidentimiz oturub içərdə, göndərişlə eləyir. O bilmir kim getdi, kim aldı, kim yedi bilmir. Deyir, xalqım firavan yaşayır. Ancaq bilsin ki, onun xalqı firavan yaşamır. Ancaq bu xəstəlik bizə görə bir hörmətimiz odur ki, qaybağını alıbsa, o bizə böyük dayaqdır. İndi də gücü çatdıqca bu əzilmiş insanlara kömək eləsin, yardım eləsin. Yəni, əlindən gələn, yox ərzağın, yox pulun, nəyisə kömək eləsin. Ya da ki, valla, indi deyirlər, dördünə qədər yanı açılacaq. Açılmasa, şəxsən hamı Hüseyana qalxacaq. Yəni, qalxacaq. Day, urcay nadeyl olduq, valla. 15 nəvəm var mən. Bəl, dur get mənim evimə gecidək. 6 yaş, 5 aylıq uşağa malış verə bilməmişəm. Dünən mən ona kartoş qazıb yedirmişəm. Bu gecə səhərə qədər ağlayıb, yatmayıb. 5 aylıq uşağa südü yoxdur anasının. Mən malış alınmamışam. Kimə gedim deyim ver. Çünki utancaq olmuşaq, heç kəsdən. Bir hökumətimiz nə istəyə bilərik? Heç bir insanı istəyə bilmərik. O bizə yardım eləsin, oğlum. Bəli, müəyyən qədər olubdur insanlara. Allah onlara dəyməsin. Bizi də ver, məsələ başqasına. Bilmirlər haqlarını, Allah onların haqlarını özlərinə zəll eləsin, əgər kimsə kimin haqqını bilmir. Siz cavan uşaqlar, xəstəsi də olur, hər şey olur, girirsiniz içinə, bu şeyi qabıl edirsiniz ki, yəni İraq xəstələnə bilərsiniz də, bala, cavan uşaqlarsınız yollarda, düzdür. Bəli, bugün mən getmişəm şəkər xəstəsiyəm, bəli, reçəbim evdədir. Doktor mənə iğnə dərman yazdı, dedi, böyrəklərin illaşdan çıxır. Heç olmasa yarısını da al, iç, ayar var. Dedim, bala, imkan yoxdur. Oğlum taksi sürürdü, qoymurlar. Bir oğlum dəlləkdir, evdə oturub, qoymur. Bağlayıb dəlləkxananı, düzdür, yox. Başqa yerdə maaş alanım yoxdur. 190 matada qızlarımın 4-ü də vurdu, hamısı hələ gəlməyib. Birini atqaz gəldi, bilməm, harada torpağı var, evi var, atqaz gəlib. O birisiləri də gəlməyib. Biz sizdən də, siz də mənim nəvələm yerindəsiniz. Mənim 15 nəvəm var. Onların yerində isə bilirəm sizə. Gəlirsiniz, belə dolansız, sizə canım qurban. Belə ömrüm yarısı sizin olsun. Ancaq bir dənə müəyyən yerə çatdır ki, ay hörmətli prezidentimiz İlham Əliyev, oğlumun da adı İlhamdır, nəvəmin da adı Heydərdir. Yəni, şeydən ötür demirəm, ha, mən şirəklərindən ötür demirəm. Yəni, o İlhamımın canı, yəni, bizə bu vəziyyəməti göstərdisin. Göstərməsə, xalq istəyir ayağa qalxsın. Başqa çarəmiz yoxdur, dədə. Yoxdur mənim. Mənim 077, 712, 84-57. Bəli, bu bələcə telefonumda, bəli, bundan. Yəni, WhatsApp-lı telefonum yoxdur. Mən 9-cu mədəndə yaşayıram, yoxsa kasıb ailəyə, yoldaşım işləmir, neçə vaxt oturub evdə. Heç nəyimiz yoxdur, iki uşağım var, qalmışam, nə ilə dolandırım. Nə bilim, vəziyyət çətindir də, xahiş edirəm, bizə də yardım edəsinlər. Martın bu yana evdə idi, Martın əvvəlindən, karantinə müddətindən evdə idi. Har heç yerə işləyim, işləyənimiz, gətirənimiz yoxdur, oturmuşuq evdə. Yoxdur, yoxdur, heç nə. O 190 adı da yazmışıq, gəlm. Heç cavab da yazılmayıb, hələ də görümlü, veriləcək, verilməyəcək. Ancaq çətin, torpaq var, yoldaşımın adından çətin verilir. 4 nəfərik. Yəni, bil, bəli. 055, 406, 63, 74. Yəni, işləmiriz, yoldaşım fəhlə işləyirdi, karantindən də sonra qəti işə ya da çıxmır, işi yoxdur. Vəziyyətimiz pisdir evdə, özüm də üzr istəyirəm ki, canlayan uşağım var evdə. Köməkim yoxdur, xaş verirəm, mənə kömək eləyəsiniz. Nə qədər? Məsələn, bir tükənə var 50 manat, birinə var 100 manat, bir maqazin var 100, elə bir ki, 27 manat da birinə borcunuz var. Bəli, borcunuz var. Ümumiyyətlə, kommunalları ödəyə bilirsiniz, işıqda qalın. Yox, yox, vəbşi karantin olandan heç ödəməmişik kommunalları, heç bir. İmkanımız çatmır, gəlir yerimiz yoxdur. Yəni, bu 190 manatda bizə düşmür, deyirlər, əğuzda torpaq olduğuna görə sizə 190 manat düşmür. Yəni, atqaz qədərinizdə. Yoxdur o da. İndi yardım istəyirsiniz. Bəli, bəli, yardım istəyirəm. 055, 353, 857. Çox pis. Çox imkansızdırlar. İmkanı yoxdur. Bir övladı da laldır. Neçə dənə uşağı var övladının da. Birə çətin dolanırlar. Xanımın adı soyadı nədir? Xanımın adı Zərifədir. Soltanova. Soltanova Zərifə. Bəli. Yəni köməyə ehtiyacı var. Köməyə ehtiyacı var, bəli. Özü də xəstədir.
İndi bunun telefonu falan var mı? Onun telefonu yoxdur ama mən öz telefonumu verərəm. Bəniz deyil telefonunuz var. Hə, ev telefonu 550 559 6038. Baba, iki evladım var, evdə 5 nəfərik, yoldaşım da işləmir, qaynanam da xəstədir, əlildir, heç nədə köməyə ehtiyacımız var. Karantin olana qədər, ustadır, işləmir, evdədir. Yoldaşınız? Bəli. Bu 190 manata görə məcəl eləməmişsiniz? Eləmişik, gəlməyib mesaj. Heç nə yoxdur? Xeyr. İndi necə yaşayırsınız hal-hazırda? Heç nə, belə nisiyə alırıq. Nə qədər nisiyə alırıq? Haradasa, 350-dən yuxarı. Sizə var düşən. 070 748 24 78. Mən Hüseynova Hicra Sultan qızı. 69-cu il təvəllüdüyə. Naxçıvanda anadan olmuşam. Hal-hazırda Sabunçu rayonu Mədən 9-da yaşayırıq, xala qurba. Burada vəziyyətimiz çox çətin vəziyyətdə yaşayırıq. Yoldaşım insulin xəstəsidir, şəkər xəstəsidir, özü yüksək şəkərdir, ürək xəstəsidir. Bir rəhmətə gedən uşağımdan sonra təmiz elə bir gün ürək xəstəsi oldu, şəkər tutdu. Əvvəl işləyirdi, bizi saxlayırdı, indi imkanımız yoxdur. Nə bir yerdə işləyir, nə bir gəliri var, nə bir pensiyamız var. Heç birimizin heç bir yerdə gəlirimiz yoxdur. Bir oğlum əsgərdir. Bir qızım da qazdan rəhmətə gedib, o zaman çəkibdi, spiyes çəkibdi evin içində. Borç da alınca, qazaş da alınca getdik, borc ödəmək üçün uşağımız gəldi, yəlimizdən gedib, gül kimi balam rəhmətə getdi. İndi hal-hazırda vəziyyətimiz o qədər çətindir ki, inanırsan ki, heç kəsə heç də deyə bilmirik, heç kimdən heç də istəyə bilmirik. Yəni, tükənə gedirsən, tükən boş verdiyi qədər borcu verib. Adamın üzü də utanırıq gedək, nəsə ondan istəyək ki, bizim bugünkü gündə dolanışıq üçün bir günlük heç olmasa yemək içmək verir. Karantin dövrü ilə bağlı vətəndaşlara 190 manat verir. Onu da valla uşaqlar keçibdir, heç birimiz də hələ almamışıq, bəlkə bacarmayıblar, bəlkə də düşməyəcək, yalancı olaraq. Heç bir xəbər etər yoxdur. 142-ni hər gün zəng edirlər də 142 bizdən bezib də. Valla, and olsun Allaha. Yəni, vəziyyətimiz oğlum, yaxşı də. Bizə bir yardım eləsin, dövlət bizə bir baxsın. Kasıb təbəqənin nə zülümlə yaşadığını qoy dövlət bir görsün. Çünki kasıb təbəqənin hesabına, bu kasıbların, faqırların hesabına hamısı stol başındadır. Hamısı cəmiyyətdə keşək-keşək yerlər tutublar, vəzifələr tutublar. Hanı o vəzifəli şəxslərimiz indi gəlsin bizə yardım eləsin. Gəlsin əhalini görsün, əhalini içərisinə çıxsınlar oğlum. Əhali ilə danışsınlar, dərdinə şərik olsunlar. Valla elə bir zülümdə ki, valla deyiləsi də. Necə deyim, ay oğlum, dərdimiz budur. Dərdimiz odur ki, dövlətimizdən yardım istəyir. Bir oğlum gedibdi, qazaş dalınca güya gedibdi. Valla bir uşağın hesabına yaşayırdıq, o da qalıbdı Dağıstanın küçələrində, məscidlərdə qalırlar. Nə o yan ötürürlər, nə qızım bu yan ötürürlər. Gəlmək istəyir ölkəyə, buraxmırlar. Buraxmırlar, nəm neçənci nəfərdirlər, neçənci şeydən sonra buraxacaqdırlar. Cibində bir kuruşu yox, bir qəhbiyi yox ki, 10 manat pulu yoxdur ki, o uşaq heç olmaz oradan bura taksi pulu eləsin, gəlsin. Və indi mənim dövlətim baxsın ki, mən anayam, mən əskər anasıyam, mənim uşağım bu saat əskərdir, vətən qoruyur. Onun atası şəkər xəstəsidir, anasının da heç bir yerdə işləmiyib, indiyə qədər heç bir gəlirim də olmayıb, nə pensiyam var, nə bir şeyim, biz nə ilə dolanaq, dövlətim mənə baxsın. Dövlətim görsün, nə zülüm ilə yaşayıram. Mən onu şirin çayı qatışdırıb vermişəm. Heç bəlkə də evimdə yağım olmayıb illər boyu, bəlkə də aylar boyu, bəlkə də onu mən düz əməlli yedirtməmişəm, içirtməmişəm. Zamanı gəlib göndərmişəm, əsgər gedibdi. Və əsgərin atası, əsgərin anası burada baxdır. Axı, dövlətim hara baxır mənim. Gəlsin mənə köməklik eləsin, yardım eləsin, dolandırsın məni. Bu karantin dövrü bilirəm, hamı üçün çətindir. Ancaq ki, çətin olsa da dövlətə bizim ehtiyacımız vardır. Gəlsin hər kəsə köməklik eləsin. Bu zonada qalanların bir özümüzü demirəm, nə qədər şəhid ailəsi var, nə qədər xəstəsi olanı var, şikəsdə olan var. Anamın, bax, mənim öz anam bir dənə qızın şeyindədir, öhdəsindədir, iflic xəstəsidir. Heç bir dövlətdən heç bir yardım yoxdur. Mən siz də yardım istəyirsiniz. Mən də yardım istəyirəm. Necə lazımdır dövlətin, necə yardım eləyəcəkdir özüm. Bizim baxsın, bizim məsəl üçün, görsün vəziyyətimiz nədərdir. Bizə bir cürə yardım eləsin. Heç olmasa, heç olmasa özümüzü biz düzəldə. Bir əlaqə nömrəsi, xanım.
Əlaqə nömrəsi, telefon nömrəsi, ev telefonumuz var, bir də yoldaşımın vardı. Verin, nömrə 450 91-98 ev nömrəmizdir. 012. Hə, 012 ilə. 450. 450-92-98 ev nömrəmizdir. Vallahi yoldaşımın nömrəsini bilmirəm, mənim də telefonum yoxdur, xala qurdu. Belə kifayət olursun, həmişə evdə olursunuz da? Hə, həmişə evdə, evdə necə çıxmırıq ki, xala qurdu. Həmişə evdə.